Azərbaycan şəxsiyyətinə salam. Ölkə prezidenti İlham Əliyevin sərəncamı ilə Xəzər dəniz gəmiçiliyi, Azal, Azərbaycan dəmir yolları, Bakı metropoliteni, Baku Bas Azərbaycan investisiya holdinginə verildi və ilk baxışdan iqtisadiyyatla dostluq eləməyən şəxs üçün bu informasiya bəlkə də heç nə demir. Amma nəzərə almaq lazım ki, bütün bunların hamısında çox maraqlı məqamlar dayanır. Bəli, bu demək deyil ki, biz hər birimiz iqtisadiyyatı çox gözəl bilməliyik. Amma belə hadisələr baş verirsə, niyə görə bunun baş verdiyini və gələcəkdə bu tip məqamlardan konkret olaraq hər bir vətəndaşın nə qazanacağını bilmək bizim üçün vacibdir. Elə ona görə də real intervyuda iqtisad elmləri doktoru professor Elşad Məmmədovla bu istiqamətdə danışmaq istəyirəm. Elşad müəllim, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Təşəkkür edirəm dəvətinizə görə. Buyurun. Elşad müəllim, həqiqətən də adi vətəndaş üçün bu məlumat elə adi xəbər kimi səslənə bilər. Amma adi vətəndaş üçün peşəkar nöqteyi nəzərdən baxanda həqiqətən də belə böyük Azərbaycan miqyasında böyük dövlət şirkətlərinin Azərbaycan investisiya holdinginə verilməsi özündə nəyi ehtiva edir və bu həmin o şirkətlərin işinə necə təsir göstərə bilər? Bəli, biz ilk növbədə onu qeyd etməliyik ki, son aylar və hətta deyə bilərik ki, son illər ərzində ölkədə olduqca ciddi, dərin məzmunlu struktur, institusional islahatlar reallaşdırılmaqdadır və ölkə prezidentinin 2018-ci ildən bəri bu istiqamətdə həyata keçirdiyi islahatların həcminə, miqyasına və onların uzun müddətli perspektivdə hər bir Azərbaycanlının həyatında nə dərəcədə əks olunacağına biz nəzər saldıqda hesab edirəm ki, bu müstəqillik tarixində iqtisadi islahatlar nöqteyi nəzərdən və eyni zamanda sosial islahatlar baxımından mən deyərdim ki, misilsiz islahatlar paketidir. Çünki burada bir tərəfdən söhbət həm institusional olaraq tamamilə yeni ölkədə inkişaf institutlarının formalaşmasından gedir və bununla yanaşı biz tədricən hesab edirəm ki, çox maraqlı hadisələrin şahidi oluruq. Biz faktiki olaraq ölkədə iqtisadi idarəetmə modelinin keyfiyyətcə dəyişməsinin şahidi olduq. Yəni, bu son aylarda və bu proses ardıcıl şəkildə davam etdirilir. Burada söhbət nədən gedir? Söhbət ilk növbədə dövlətin iqtisadi və sosial idarə etmə nöqteyi nəzərdən rolunun kəskin şəkildə artırılması və faktiki olaraq biz görürük ki, bir sıra ölkələrdə baş verən həddən artıq liberallaşmaya doğru, dövlətin iqtisadiyyatdan çəkilməsinə doğru olan trendlərin heç də iqtisadi idarə etmə nöqteyi nəzərdən, sosial idarə etmə nöqteyi nəzərdən uğur gətirmədiyini biz gördük və sevindirici haldır ki, ölkə rəhbərliyi buna çox həssas yanaşdı və Azərbaycanda biz bölgə üçün, mən deyərdim, xeyli dərəcədə yenilik olan bir iqtisadi modelin tətbiqindən söhbət açırıq. Çünki nəzər salaq, yəni Azərbaycan investisiya holdinginin özünün strukturu, onun yaradılması. Yəni burada söhbət nədən gedir? Dövlət faktiki olaraq dövlət mülkiyyətində olan idarə etmə sistemi dövlət tərəfindən müəyyən edilən qurumların bir holdingdə, bir mərkəzdə cəmləşməsini təmin edir və burada iki istiqamətdə mühüm yeniliklər olacaq. Biri xərclər istiqamətində, biri gəlirlər istiqamətində. Yəni, xərclər baxımından ölkə prezidentinin dəfələrlə bildirdiyi kimi və biz də görürük ki, bu obyektiv reallıqdır. Həmin dövlət qurumlarının idarə etməsində olduqca ciddi problemlər var idi. Yəni, burada söhbət həm xərclərin effektivliyi ilə bağlı, həm şəffaflıqla bağlı, həm dövlət, axı biz görürdük ki, son illər ərzində faktiki olaraq kapital qoyuluşları investisiya nöqteyi nəzərdən daxili investisiyaların böyük əksəriyyəti dövlət tərəfindən reallaşdırılır. Dövlət büdcə xərclərinin xeyli hissəsini məhz investisiyaları istiqamətləndirdi ki, iqtisadi inkişafa təkan versin. Amma artıq yəni büdcədən ayrılan vəsaitlərin nə dərəcədə effektiv istifadə olunması, nə dərəcədə səmərəli olması həmin o dövlət qurumlarının menecmentindən, idarə etməsindən asılı idi. Və burada problemlərin olması açıq-aşkar hiss olundu və çıxış yolu kimi bir sıra mütəxəssislər tam şəkildə liberallaşmanın davam etdirilməsi, həmin dövlət qurumlarının özəlləşdirməyə çıxarılmasını görürdü. Amma mən hesab edirəm ki, olduqca dəqiq qərar ondan ibarət idi burada ki, xeyr, özəlləşdirmə heç də həmişə
proseslərdən çıxış yolu deyil. Yəni özəlləşdirmə o zaman effekt verir ki, o zaman lazımdır ki, həmin müəssisələrin dövlət deyil, özəl sektora aid olması son nəticədə iqtisadi cəhətdən xeyir verəcək, səmərə verəcək. Amma burada söhbət hansı sahələrdən gedir? Söhbət Azərbaycan üçün ən strateji istiqamət olan neft sənayesindən gedir ki, burada biz hesab edirəm ki, özəlləşdirməyə getsəydik, bugün mən hətta deyərdim ki, idarə olunmaz proseslər baş verə bilərdi. Ona görə dövlətin burada rolunun saxlanılması olduqca önəmli idi, amma eyni zamanda biz görürdük ki, həmin dövlət müəssisəsinin idarə edilməsi ilə bağlı, kapitalın istiqamətləri ilə bağlı, effektivliklə bağlı problemlər vardı. Və çıxış yolu nədə ola bilərdi? Çıxış yolu məhz aidiyyatı yeni iqtisadi idarəetmə modellərinə söykənən bir dövlət qurumunun yaradılması. Çünki nəzərə alsaq ki, burada cəmləşən təşkilatlar istər nəqliyyat infrastrukturu ilə bağlı olsun, yəni Dövlət Dəmir Yol İdarəsi, Azərbaycan Dəmir Yol Qapalı Səhmdar Cəmiyyəti istər Azal olsun, bizim milli avia daşıyıcımız. Yəni bu qurumların fəaliyyətinin özəlləşdirilməsi, bunların təşkilati strukturunun özəl qurumlara doğru dəyişdirilməsi, mən hesab edirəm ki, bir tərəfdən effektivliyə, büdcə daxil olmalarına müsbət təsir göstərməyəcəkdi. Çünki dünya təcrübəsi onu deməyə əsas verir ki, bu tip qurumların dövlət mülkiyyətində olması daha effektiv nəticələrə səbəb olur. Çünki burada söhbət həm də strateji məsələlərdən gedir ki, dövlət mütləq şəkildə burada olmalıdır. Mən demirəm ki, burada rəqabət mühiti formalaşmasın, özəl qurumlar fəaliyyət göstərməsin. Amma dövlətin həmin sahələrə nəzarəti eyni zamanda milli hədəflərin reallaşdırılması nöqteyi nəzərdən olduqca önəmlidir ki, burada dövləti daha səmərəli idarə etməklə heç bir özəl qurum əvəz edə bilməz. Ona görə də hesab edirəm ki, məhz bu qurumların dövlət mülkiyyətində saxlanması, lakin onların idarə edilməsindəki effektivlik əmsallarını yüksəldirməsi daha optimal yoluydu və Dövlət İnvestisiya Holdinginin yaradılması ilə faktiki olaraq ölkə prezidenti bu prosesə yaşıl ışıq yandırmış oldu. İndi bundan sonraki məsələlərin hansı istiqamətdə gedəcəyi, effektivliyə doğrudan da biz nail ola biləcəyikmi, yoxsa yox, artıq bu sözsüz ki, həmin investisiya holdinginin fəaliyyətindən asılı olacaq. Yəni, biz bunu bugün proqnozlaşdıra bilmərik ki, burada hansı proseslər olacaq, həmin qurumların idarə edilməsində keyfiyyət əmsalları artacaq, artmayacaq. Amma bilirsiniz, dövlət idarə etməsinin fəlsəfəsi də ondan ibarətdir ki, prezident ümumi çərçivəni müəyyən edir. Amma artıq hər istiqamət üzrə o istiqamətdə ixtisaslaşmış, o istiqamətə yönəlik qurumların menecmenti həmin o keyfiyyət dəyişikliklərinə nail olmalıdır ki, idarə etmədə effektivlik olsun. Yəni, bayaq da qeyd etdiyim kimi, bir tərəfdən söhbət xərclər siyasətində effektivliyə gedir. Çünki biz görürdük ki, kapital ayrılır, investisiya xərcləri ayrılır, amma onların idarə edilməsində o əks nəticənin əldə olunması ilə bağlı müəyyən problemlər var. Yəni, effektivliklə bağlı problemlər var. Bu holdingin əsas məqsədi məhz xərclər nöqteyi nəzərdən ondan ibarətdir ki, investisiyaların effektivlik əmsalları xeyli dərəcədə artırılsın, dövlət investisiyaların və digər ikinci istiqamət isə gəlirlərdir. Ölkə prezidenti, əgər fikir verdinizsə, dəfələrlə qeyd edib ki, biz bu qurumlara olduqca ciddi dövlət dəstəyi veririk. Yəni, halbuki bunlar təbii insarçıdırlar. Bunlar insarçı olaraq əslində büdcəyə bunların daxil olmaları faktiki olaraq büdcə siyasəti nöqteyi nəzərdən, büdcə daxil olmaları baxımdan strateji və olduqca böyük bir dəstək olmalıdır dövlət idarə etmə siyasəti üçün. Amma təəssüf ki, bu qurumların idarə edilməsindəki problemlər ona səbəb olurdu ki, bunlar dövləti həmin o vəsaitlərlə təmin etmək əvəzinə, bunlar dövlətdən dəstək alırlar və əks effekt olmurdu. Yəni, ona görə də burada iki istiqamət, bir tərəfdən bunların xərcləri ilə bağlı və bir tərəfdən şübhəsiz ki, biz dövlətin büdcəsinin formalaşdırılması nöqteyi nəzərdən, büdcə daxil olmaları baxımından, fiskal siyasət baxımından bu təşkilatlardan, bu qurumlardan daha çox effekt gözləyirik. Biz əgər bizim büdcə daxil olmalarına nəzər salsaq, görərik ki, orada neft fondunun transferi demək olar ki, büdcənin 50%-dən çoxunu təmin edir. Amma bu qurumlar dövlətdən bu qədər dəstək alırlar, bu qədər subsidiya alırlar, bu qədər faktiki olaraq dövlət onlara həm təşkilatı nöqteyi nəzərdən, həm tarif siyasəti baxımından dəstək olur, amma onların büdcənin
formalaşmasında, büdcə daxil olmalarındakı payı, mən deyərdim ki, bəzi hallarda kritik dərəcədə azdır. Və ona görə də burada effektivliyin artırılması üçün onların büdcəyə verdiyi tövfənin xeyli dərəcədə çoxaldılması üçün menecmentdə keyfiyyətcə yeni yanaşmalara ehtiyac var və Dövlət İnvestisiya Holdinginin yaradılmasının əsas məqsədi mən hesab edirəm ki, məsələ bunlardan ibarət. Siz danışdıqca mən 2030-cu ilə qədər nəzərdə tutulmuş müəyyən strateji addımları yadıma salmaq istəyirəm və məndə belə təəssürat yarandı ki, məhz 2030-cu il üçün bizdə nəzərdə tutulmuş planlar ki, yoxdur. Təbii, Azərbaycan çox böyük iqtisadi layihələrə qol qoyub, bir tərəfdən bizim logistik nöqtəyə nəzərdən yollarımızın açılması, Naxçıvan istiqamətindən Türkiyəyə getməyimiz, digər tərəfdən Xəzər üstündən xətlərin varlığı və bütün bunların hamısı hər bir halda Azərbaycanda fəaliyyət göstərən, yük daşıya bilən şirkətlərin üstünə böyük əlavə bir yük qoyur. Və faktiki olaraq belə olan halda bu şirkətlər, bu layihələr işə düşəndə ziyanı əsnə qalsa işləməməlidir, xeyrə işləməlidir. Çünki yük daşımalar həddən artıq çox olacaq. Amma məndə belə təəssürat yanında ki, məhz həmin o şirkətlərin investisiya holdinginə verilməsi digər tərəfdən sanki bir növ öncə görmədi ki, əgər biz bu şirkətləri investisiya holdinginə verməsələr, onlar hətta o zəmində belə effekt verməyə bilərlər. Və belə olan halda, məhz investisiya holdingi bütün bu şirkətlərin iqtisadi və biznes fəaliyyətini həmin o layihələrin fonunda nə dərəcədə optimallaşdıra bilər? Bilirsiniz, doğrudan olduqca mühüm məqamlara toxundunuz. Söhbət burada ondan gedir ki, doğrudan Azərbaycan həm infrastrukturun təmini nöqteyi nəzərdən, həm dövlət kapital qoyuluşları baxımından son illər bu istiqamətlərə bir dövlət olaraq, yəni büdcə xərclərinin biz təsnifatına nəzər salsaq, olduqca böyük sərmayələr ayırdı. Və bugün biz görürük ki, bölgədə kifayət qədər keyfiyyətcə yeni reallıqlar formalaşır, o cümlədən iqtisadi reallıqlar. Sizin o qeyd etdiyiniz Naxçıvana infrastrukturun təmin edilməsi və eyni zamanda bütövlükdə axı üç dövlət rəhbərinin müvafiq bəyannamələrinin əsas hissələrindən biri məhz kommunikasiyaların açılması və iqtisadi fəallığın stimullaşdırılması ilə bağlıdır. Və belə olan halda bu yeni reallıqlar çərçivəsində əgər bizim həmin o infrastrukturla bağlı olan operatorlarımız, dövlət qurumlarımız və eyni zamanda tənzimləyici nazirliklərimiz, qurumlarımız, dövlət təşkilatlarımız bu səmərəliyi təmin etməsə, biz unutmayaq ki, bugün həm bölgədə, həm dünyada olduqca ciddi rəqabət mühiti var. Və belə olan halda biz həmin o iqtisadi və deməli siyasi də dividendləri itirə bilərik. Bu olduqca ciddi çağırışdır. Ona görə də ölkə prezidentinin burada bir daha biz uzaq görəndiyini görürük. Bunun idarə etmə fəlsəfəsini görürük ki, faktiki olaraq biz burada çox ciddi şəkildə qabaqlayıcı, preventiv bir dövlət yanaşmasının şahidi oluruq. Çünki sizin də qeyd etdiyiniz kimi, əgər biz bu prosesləri bir qədər ləngitsəydik, həmin o operatorların, həmin o dövlət qurumlarının fəaliyyətindəki problemlər ona səbəb ola biləcəkdir ki, biz bazarı itirəcəkdik. Və bazarın da itirilməsi bugünkü gün olduqca ciddi problemdir. Yəni, əgər siz bazarda rəqabət üstünlüklərinə malik olmursunuzsa, əgər siz effektiv marketing siyasəti yürütmürsünüzsə, əgər siz çevik tarif siyasəti yürütmürsünüzsə, həmin o yük daşımaları, həmin o resurslar alternativ marşrutlara istiqamətlənəcək və sonra artıq o bazarı əldə etmək olduqca çətin olacaq. Və biz görürük ki, faktiki olaraq bu qərarın qəbul edilməsi ilə dövlət başçısı müəyyən bir tezis ötürmüş olur həmin o investisiya holdinginə ki, bax, hədəflər olduqca dinamik şəkildə dəyişir. Çağırışlar kifayət qədər ciddidir. Eyni zamanda rəqabət mühiti var və həmin o holding olduqca məsuliyyətlə bu məsələyə yanaşaraq, faktiki olaraq bu dövlət qurumlarının həmin o bazarda rəqabət üstünlüklərini beynəlxalq miqyasda əldə etməsi üçün holding müvafiq həm texniki dəstək verməlidir, həm idarə etməklə bağlı yeni yanaşmalar tətbiq olmalıdır, həm də ki, eyni zamanda biz bununla bölgədə Azərbaycan olduqca, mən deyərdim, prioritet və strateji bir mərkəzdir. Bölgədə Azərbaycanın bax, bu mərkəzi funksiyasının daha da mövqələşməsi üçün həmin holding artıq iqtisadi nöqteyi nəzərdən zəmini
təqdim etməlidir ki, Azərbaycanın son aylar ərzində elde etdiyi hərbi, siyasi uğurları biz iqtisadi müstəviyyədə çevirək və bundan artıq iqtisadi dividendlər elde edək. Çünki bütövlükdə dünyada bu deqloballaşma ilə bağlı, regionallaşma ilə bağlı olduqca ciddi proseslər gedir. Və biz görürük ki, faktiki olaraq yeni platformalar əsasında Rusiya Federasiyası, Türkiyə, İran, yəni bölgənin böyük ölkələri olduqca ciddi maraq göstərir ki, biz bölgədə bu son 10 illiklərdə olan bu dezinteqrasiya prosesləri, separatçılıqla bağlı olan prosesləri arxada qoyaq və yeni sabitlik və inkişaf proseslərinə qədəm qoyaq. Bu nöqtəyə nəzərdən həmin holdingin fəaliyyəti mən hesab edirəm ki, iqtisadi müstəvidə Azərbaycanın bu regional iqtisadi layihələrin icrası ilə bağlı olduqca ciddi bir effekt verməlidir. Bugün işğaldan azad olmuş ərazilərdə iki hava limanının tikintisi məsələsi bu artıq dövlət başçı tərəfindən qəbul edilmiş qərardır. Yəni, amma eyni zamanda bizim aidiyyatı tənzimləyici dövlət nazirliyimiz, bizim milli aviadaşıyıcımız burada olduqca ciddi və düşünülmüş iqtisadi siyasətə, strategiyaya malik olmalıdır ki, biz həmin o havalimanlarından elə istifadə edək ki, biz burada rəqabət mühitində yük daşımaların, sərnişin daşımalarının məhz həmin havalimanları üzərindən reallaşdırılmasına, infrastrukturun düzgün istifadə olmasına nail olaq. Eyni zamanda burada ən mühüm məqamlardan biri maliyyə sektoru ilə bağlıdır. Orada bankların da bu prosesə, yəni dövlət banklarının bu prosesə qatılması nəzərdə tutulur. Bu da təsadüf deyil. Çünki dövlət maliyyəsi ilə bağlı, bank sektoru ilə bağlı problemlərin aradan qaldırması üçün dövlət həmin bankların faktiki olaraq maliyyə axınlarının real sektora, həmin o qurumların fəaliyyətinə istiqamətlənməsini təmin etməlidir. Və burada da təsadüfü deyil ki, ölkə prezidentin qərarı ilə həm də söhbət çox ciddi inkişaf institutlarına çevrilməli olan dövlət banklarının yaradılmasından gedir. Bu, mən hesab edirəm ki, əsasən ana xətt olaraq olduqca dəqiq yanaşmanın təzahürüdür. Amma eyni zamanda bir daha qeyd etmək istərdim ki, artıq həmin dövlət qurumlarının menecmentinin, idarə etməsinin nə dərəcədə bu çağırışlara adekvat olması bütövlükdə milli iqtisadiyyatımızın həm dayanıqlı, həm qabaqlayıcı inkişafını xeyli dərəcədə müəyyən etmiş olacaq. Məşhur bir atalar məsələsi vardı. General olmaq istəməyən əskər, əskər deyil. Bəli. Və mən indi bunu bir bacı iqtisadiyyata çevirmək istəyirəm. Onda faktiki belə çıxır ki, bizim istənilən şirkətimizin böyümək istəyi burada mütləqdir. Düzdür. Və düzdür. Ola bilər ki, məhz strateji nöqtəyə nəzərdə bu məsələlərin hamısını danışdınız, başa düşdüm. Amma eyni zamanda bu şirkətlərin özündə biznes fəaliyyətinin formalaşmasıdır, onların hansı formada işləməsinin, nəzarətinin həyata keçirilməsidir, sağlamlaşdırılma prosesidir. Bütün bu işlərin hamısı investisiya holdingi tərəfindən həyata keçirilməlidir. Bu işlərin hamısı taktiki nöqtəyə nəzərdən baxanda hansı bir məmur divarına dirənib qalmaz ki, burada artıq işi necə qurmaq lazımdır ki, həqiqətən də bizim əskərimiz general olmaq istəsin. Etiraf etmək lazım ki, bəli, bu risk mövcuddur, bu bir çağırışdır. Amma düşünürəm ki, burada iki məsələ bizə optimist yanaşma üçün əsaslar verir. Birincisi, ölkə başçısının çox ciddi siyasi iradəsi. Biz bunu açıq şəkildə son aylar ərzində görürük. Və ikinci, ictimai nəzarət mexanizmlərinin tətbiqi. Bu da olduqca önəmlidir və elə yeri gəlmişkən dövlət başçısı da dəfələrlə bu barədə deyib ki, ictimai nəzarət daha effektiv olmalıdır, daha səmərəli və eyni zamanda bununla bağlı həmin o qurumlara, ictimai nəzarətlə bağlı olan mərkəzlərə, qurumlara, təşkilatlara daha çox səlahiyyət verilməlidir. Vətəndaş cəmiyyətinin həmin o dövlət qurumlarının idarə edilməsində rol artırılmalıdır. Və eyni zamanda o dövlət qurumları hər zaman vətəndaş cəmiyyətinin nəzarətini özündə hiss etməlidir. Çünki elə məsələlər var ki, bunları ancaq inzibati yollarla həll etmək olmur. Bugünkü gün sosial şəbəkələrin imkanları, bugünkü gün vətəndaş cəmiyyətinin fəallığı, bugünkü gün ictimai təşkilatların daha fəal olması bir sıra problemlərin həllində çox ciddi dəstək ola bilər. Və mən hesab edirəm ki, bax, bu iki istiqamət, dövlət başçısının siyasi iradəsi və vətəndaş cəmiyyətinin fəallığı, ictimai təşkilatların, ictimai nəzarətin tətbiqi bu problemlərin aradan qaldırılması üçün mən deyərdim ki, həll edici rol oynaya bilər. Deməli, vətəndaş olaraq biz orada böyük rol oynamalıyıq. Şübhəsiz ki, bəli. Minnətdaram Səlişət bəyim. Çox sağ olun. Sağ olun, uğurlar. Təşəkkür edirəm.
İqtisad elmləri doktoru professor Elşad Məmmədovla əslində qalsa çox vacib məqamlara toxunduq. Həqiqətən də Azərbaycan İnvestisiya Holdingi bir sıra şirkətlərə hal-hazırda ciddi nəzarətdə saxlayır və istisna olunmur ki, bu siyahı hələ bundan sonra da artsın. Hər bir halda bu siyahının artması konkret olaraq vətəndaşın özünə xeyir verə biləcək. Sadəcə olaraq, elə Elşad müəllim dediyi kimi, vətəndaş nəzarəti bax burada çox vacib rol oynayır. Salamat qalın, əsas orada.